Salam, hər vaxtınız xeyir, sevimli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan olduğu kimi proqramının növbəti buraxılışını izləyirsiniz. Qonağımız isə Visa Hüquq firmasının rəhbəri vəkil Aslan İsmayılovdur. Aslan müəllim, xoş gəlmişsiniz. Sağ olun. Biz Aslan müəllimlə bu gün ictimai siyasi mövzunu müzakirə edəcəyik. Aslan müəllim, ilk başlayaq bu günlərdə Azadlıq İnfo və Azadlıq Ord saytlarının və eyni zamanda Meydan televiziyasının Azərbaycanda yayımına blok qoyulub. Yəni Azərbaycanda artıq yayımına imkanı yoxdur. Bu barədə siz nə deyə bilərsiniz? Bunu hər hansı bir yəni media hüququnun pozulması kimi qiymətləndirmək olar mı? Mən yəni bu açıq-aşkardır ki, media hüququnun pozulması, amma mən hər şey istəyirəm daha fundamental baxaq. Yəni bundan uda biləcəklər, ümumiyyətlə cəmiyyət bundan udur ya uduzur və ikinci hakimiyyət bunu udur ya uduzur. Bir mənalıdır ki, cəmiyyət uduzur. Ona görə ki, nə qədər müstəqil kütləvi informasiya vasitəsi olursa da, o qədər hakimiyyətdə olanlar yerlərdə olan nöqsanları görə bilir, özlərinə deyək başqa gözlə baxa bilir. Bu nəyə bənzəyir? Məsələn, güzgüdür. Güzgüyə baxırsan, özünü necə var elə görürsən. Biz özümüzü əcaib görəndə güzgünü sındırmırıq ki, çalışırıq özümüzə tumar verək. Yəni media cəmiyyətin əslində güzgüsüdür. Hakimiyyət isə bu güzgünü sındırmaqla məşğuldur. Bundan nə odur hakimiyyət? Heç nə. Bunu çox sadə birinci tarixdən dərs götürmək lazımdır. Bu günə qədər, yəni son 5-10 il ərzində sosial media artıq meydana çıxandan sonra Misirdə oldu hadisələr, interneti bağladılar. Sonra 1-2 gün içində təhrir meydanına 2 milyon adam çıxdı, hakimiyyəti devirdilər. Erdoğan, o da bəzi sahələri məhdudlaşdırdı. Sən Skype-ın bağlanması ilə bağlı göstərisi var. Qısa zaman ərzində təpkini gördü, yenidən qayıtdı. Hakimiyyət bir şeyi başa düşməlidir ki, artıq yəni, daş dövrü keçibdir. O daş dövründə bu olardı. Bugün informasiya, kommunikasiya dövrüdür. Bunu bağlamaq mümkün deyil. Bu tərəfdən bağlayarsa, necə ki, bir həcm su yoxdur, suyu nə qədər ağzını bağlasan, bir yerdən çıxıb gedəcəkdir. Durdurmaq mümkün deyil. Hakimiyyətin udu-uduzmağı ilə bağlı. Yəni, hakimiyyət anlamalıdır ki, bugün istənilən belə hadisələri zor gücünə həll etmək ancaq onun ziyanladı. Adi bir nümunə. Yanınızda da bir məşhur bloger bir YouTube-a video yerləşdirmişdi. Bunun anasını, bacılarını yığdılar polis bölməsinə, hədə qorxu gəldilər. Bu məsələ sosial şəbəkələrdə ictimailəşdi. 3000 baxılan videoya 100 mindən artıq adam baxdı. Yəni, günlərim hansı sahəsinisə informasiya sahəsini qapatmaqla nəyəsə nail olmaq qeyri-mümkündür. Yəni, bu səmərəsiz bir mübarizədir, bunun heç bir xeyri yoxdur. Bu ancaq, deyək, Şimali Koreya kimi bir cəmiyyət yaradılsa faydası ola bilər. Amma, deyək, Avropa, Asiya kəsiyində olan Azərbaycandan Şimali Koreya yaratmaq istəyənlər çox səhv edirlər. Bu mümkünsüzdür. Bu ancaq hakimiyyətin özünə böyük problemlər və böyük faciələr gətirəcəkdir. Onun üçün hakimiyyət bir yoldan çəkinməlidir. Bunu əgər aprobasiya keçirirlər ki, sosial şəbəkəni bağlasınlar gələcəkdə, deyək, Facebook-u, Twitter-i, bunun özü də böyük faciələri gətirib çıxardacaqdır. Ona görə ki, bugün insanlar içlərində olan qəzabı, narazını sosial şəbəkələrdə tökməklə boşalırlar. Bu hamısı yığılanda bu partlayış baş verəcəkdir. Bilirsiniz, adi, deyək, samovar qaynayanda nə qarırlar insanlar? Ya çaynik qaynayanda onun qapağını biraz açırlar ki, par çıxsın. Bu cəmiyyətdə olan o negativ enerji çıxmalıdır. Bunu ya bu cür, yəni bir debat qurulmalıdır, insanlar danışmalıdır, bir-birini dinləməyə bacarmalıdır, biri digərindən öyrənməli, biri digərinə hörmətlə yanaşmalıdır, yaxud da ki, biri digərini vurub partlatmalıdır. Aslan müəllim, axı Azərbaycan cəmiyyətində kifayət qədər sosial problemlər var və cəmiyyətin iqtisadi vəziyyəti kifayət qədər aşağı, yəni aşağıya gedir. Belə bir vəziyyətdə heç bir formada etiraz olunmur. Yəni, bir saytın və yaxud da bir internet televiziyasının bağlanması ilə və yaxud da sosial şəbəkəsinin bağlanması ilə cəmiyyətdə hər hansı bir etiraz yarana bilərmi sizcə? 100%. Mən bayaqdan söylədiyim o idi ki,
İnsanlar indi narazılığını cürbəcür formada, kimi Twitterdə, kimi Facebookda, kimi digər qazetlərdə, radioda, televiziyada, müstəqil televiziyada bunları yəni narazılıb sürürlər. Bu çıxır. Bu olmayanda o insanlar dediyim kimi Misir nümunəsi var. İnsanlar azadlı meydanına gedəcək. Buna əmin olsunlar. Bir də mən sizə bir şey deyirəm ki, bu Azərbaycan xalqı 88-də olan xalqdır və bu dəyişməyibdir. Müvəqqəti bir suskunluq var, müvəqqəti bir süslük var, amma bu hamısı müvəqqətidir, daimi deyil. Yerə gəlmişkən Rusiyada və Belarusiyada da yəni, bir neçə gündür mitinglər gedir və kütləvi etirazlar var. Həmən bu məsələdən sonra həmən etirazların Azərbaycana transfer olunması gözlənilirmi sizcə? Mən görünə deyirəm də, məsələn, Rusiyada sözün əqli mənasında xüsusi xidmət orqanları Azərbaycanda qat-qat güclü və sərtdirlər. Amma buna baxmayaraq tək Navalny gördünüz bir gün içində Rusiyanı hansı vəziyyətə saldı. Bu hamısı onunla bağlı idi ki, Rusiyada tədricən, məsələn, Rusiyanın vaxtı ilə NTV kanalı var idi. Yəni, Rusiya cəmiyyəti ilə Azərbaycan cəmiyyətinin müqayisədə hansı cəmiyyət daha aktivdir? Görünədirəm, birinci biz hamımız eyni sovet şinindən çıxmışıq. Təxminən eyni proseslər bütün post-sovet ölkələrində gedir və gedəcəkdir. Və bu getməyin də yəni, bir çıxışın bir yolu var. Cəmiyyəti loyallaşmaya doğru getmək, inzibati idarə etmədən çəkinməli və vətəndaşlarla ünsiyyət qurmağı bacarmaq lazımdır. Bu dəqiq Azərbaycan hakimiyyəti ilə vətəndaşları arasında bir uçurum var. Yəni, biri digərinin nə eşidir? Eşitmək üçün müstəqil telekanallar olmalıdır ki, bunlar bir-birinə sözünü deyə bilər. Nə də biri digərini qəbul edir, dinləyir. Ona görə ki, qəbul otaqları var. Azərbaycanda istənilən nazirliyin girirsiniz, internetdə çox gözəl hər şey yazılır. Ki, prezident aparatı bu şöbələrin filan günləri, qəbulu var, hamısı var. Ancaq ora gedirsən, deyək, mən prezident aparatının hüquq-mühafizə orqanları ilə iş şöbəsinin müdürü Fuad Əlisəyevin qəbuluna düşmək istəyirəm. Amma düşə bilmirəm. Mən ora yazılıb, aylarla gedib düşsəm də, mən orada hansısa o əməkdaşı qəbul eləyəcək. Mən də o aparatda işləyən adam kimi biliyorum ki, bu hamısı formal xarakter daşıyacaqdır. Məndən qəbul etdiyi ərizəni yenidən göndərəcəklə şikayət etdiyim şəxsin üzərinə. O barədə bir qədər sonra mən sizdən elə bəzi suallar var o mövzu ilə bağlı. Amma bir məsələni mən sizdən soruşmaq istəyirəm. Bu günlərdə Goranboy polis şöbəsində bir hadisə ilə də biz yəni şahid eşitdik və orada 27 yaşlı gənc izahat verdiyi zaman dünyasını dəyişib. Yəni son vaxtlar Azərbaycanlı polis bölmələrində belə halların çoxalması müşahidə olunur. Sizcə nə baş verir? Burada hər hansı bir polis təzyiqi ola bilər yoxsa elə insanlar ora gedən kimi qorxudan ölürlər? Ya, gəlin, nə deyirəm? Bu birinci son dövrlər deyil. Mən Azərbaycanda özümü yəni, təsəvvür etdiyim bu təxminən 2000-ci illər, 90-cı illərdən bu yana vaxtı ilə xalq cəbhəsi dövrü ən çox qanun pozuntusu da Daxili İşlər Nazirliyində olurdu, İskəndər Həmidovun dövründə. Onda da insan hüquq haqqı yox idi, yadınızdadırsa da Zərdüşt Əlizadəni basıb aparmışdılar. Azərbaycan polisi ilk günlərdən bu günə ictimai asayişin qorunmasını ancaq güc yolunda görür. Mən Sovet dönəmini görmüş insanım. Sovet dönəmində də güc yolu var idi. Amma Sovet dönəmində marifçiliyə də yol verilirdi. Və insan haqqına bir hörmət var idi. Tam sən mi deyirəm? Sözdə, yəni, qanunda... Yəni, hətta Sovet kimi... Sovet vaxtı, sözdə, qanunda insan haqqı olmasa da, amma insanlara bir hörmət var idi. Bu günlər 27 yaşlı gənc, başqa gəlsə birinci döylü, ikinci döylü, üçüncü döylü, beşinci deyil. Mənim özümü, yəni Azərbaycanda kifayət qədər həm vəzifələrdə işləmiş şəxs, həm vəkilliyi eləmiş, həm də az çox cəmiyyətdə tanınanı apardılar mütəşəkkil cinayətkarlar qarşı mübarizə idarəsində vurdular, ölümlə təhdid etdilər. Və bu günə qədər də müraciətlər edirəm. Yəni bu rejimin, Heydər Əliyev, üzrmə, Əliyevlər rejiminin dövründə baş verir də bu sizə qarşı olan bu şey. 2013-cü ildə oldu. 2013-cü ildə oldu. 2013-cü ildən bu günə... Zəbənin dövrün qeyd elədi. Mən dediyim oldu ki, polis həmin polisdir.
Həmin polisdir, bu gün də o davam eləyir. Mən bu gün davam elədiyini, mən əsl o cəbhə dövrü bilirsiniz, mən niyə onu bir misal olaraq çəkdim. Ona görə ki, orada da ən çox qanun pozuntusu həmişə polisdə olur. Ona görə ki, əhali ilə daimi üz-üzə olan polisdir, ən çox deyək, münasibətlərə girən. Amma bugünkü olan qanun pozuntularının kökündə duran odur ki, bugünə qədər bir nəfər də polis əməkdaşı hansı deyək, bu ölüm hadisəsi ilə bağlı cinayətçi cəlb olunmuyor. Uzaqbaşı vəzifədən kənarlaşdırılır. Mənim deyək, haqqımda baş verən hadisə ilə bağlı Canpırat Dağınov adlı müstəntiq mənə qarşı zorakılıq, tərbiyəsizlik edəndən sonra Böyük Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinin İstintaq Şöbəsinin rəisidir. Yəni elə bil ki, Daxili İşlər Nazirliyində nə qədər qobud, nə qədər qaba, nə qədər insan haqqına qobud yanaşan varsa da onu vəzifə tutma deyək, şansı o qədər yüksək olur. Bu bir qaydadır. Yəni bunu artıq mübahisə etməyə dəyər. Yəni Azərbaycanda əslində polis hakimiyyətinin olduğu haqqında söhbətlər gəzir. Yəni sizcə bu düzgün bir mən bir şey deyim də, bilirsiniz Azərbaycanda hər şeyi polisin üstə də mən atmaq tərəfdarı deyiləm. Yəni bu yaxında ləğv olmuş Milli Təhlükəsizlik Nazirliyində polisdən az deyil idi. Orada da var idi. Yəni bu hakimiyyətin idarə etmə sistemidir. Bu sistemin içində Milli Təhlükəsizlik Nazirliyində öz yeri var. İndi bu gün deyək, Dövlət Təhlükəsizlik Komitəsidir. Daxili İşlər Nazirliyində, prokurorluğun da hakimiyyətin bugünkü idarə etmə üsulu vətəndaşlarla diyaloq, qanun alinini təmin etmək və insan hüquq azadlığına hörmət etmək üzərində yox, zorakılıq üzərində qurulubdur. Hakimiyyəti saxlamaq üçün ancaq zorakılıq etmək lazımdır. Həsən mənim, bu polis şöbələrində xüsusən zorakılıq və işgəncələrin qarşısını almaqsa nə olunmalıdır, nə edilməlidir? Görünən deyirəm, biz gəlin konsentrasiya olmayaq ancaq polisdə. Mən sizə əmin eləyirəm ki, sabahlarım ideal polis olsun, başqa yerlər bu cür davam edəcəksə də heç nə dəyişən deyil. Həmin bu polisin vəzifəsini sabahlarım başqa bir orqan yerinə yetirəcəkdir. Ümumilikdə idarə etmə sistemi dəyişməlidir. Yəni siz elə düşünürsünüz ki, hakimiyyətin yəni metodu ancaq zorakılıqdır. Ancaq zorakılıqdır. Ona görə ki, mən sizə əmin eləyirəm ki, hakimiyyətin deyək, polisində vəziyyət yaxşı olub, prokurorluğunda, məhkəməsində, hansısa bir nazirində yaxşı ola birində pis, birində yaxşı ola bilməz. Hamısı bir-birinin təbəssümüdür. Bir deyək, bu ölkənin hansısa bir sahəsində oazis yaratmaq mümkün deyil. Bu hamısı bir-birindən qarşılıqlı əlaqədə olan proseslərdir. İctimai proseslər isə biri digərindən çox sıx bağlıdır. Siz özünüz də bir qədər əvvəl toxundunuz. Adətən vətəndaş şikayət elədiyi orqandan quruma şikayət edir və onun şikayəti elə həmən quruma araşdırılmaq üçün göndərilir. Mən bunu bir dəfə qeyd etmişəm. İndi burada da hörmətli izləyicilərə qeyd edirəm ki, mənim çox-çox öz deyək, təcrübəmdən nümunə gətirməyim əsla yəni mənim hansısa bir maddi marağımla bağlı deyil. Mən özüm gördüyüm işi, inandığım işi, ona görə ki, bu dəqiqə o qədər yalan danışılır ki, mətbuatda da bəzən oxuyursan ki, deyək, kimsə haqqının pozulduğunu deyir, işin içinə girdikdə tamam başqa situasiya görürsən. Mən ona görə daimi çıxışlarımda özümün gördüyüm konkret hallarla bağlı. Yəni konkret faktlara əsaslanırsınız. Bəli, konkret faktlara. Bu günlərim, yəni 9 milyonun 9-undan da soruşun, istənilən şəxs yazdığı şikayət ərizələri kimdən şikayət edir, onun üstünə gedir. Azərbaycan Respublikası Prezidentinə məktub yazırlar ki, deyək, Axtafa rayonunun hansısa bələdiyyədə vətəndaşın hüququ pozulub. Prezident aparatı göndərir Axtafa icra hakimiyyətinə, Axtafa icra hakimiyyəti göndərir. Prezident aparatından gedir məktublar şöbəsinə gəlir. Məktublar şöbəsindən heç qoymurlar prezidentin deyək köməkçilərinə getsin, çıxsın. Oradan dərhal göndərir rayon icra hakimiyyətinə. İcra başçısı yazır onu hansısa şöbənin üstünə, şöbə də yazır bələdiyyənin üstünə, kimdən ki şikayət olunub. O bələdiyyənin sədri də yox, onun işçisi bir dənə cavab hazırlayır bələdiyyə ilə. İndi bunun
Aslında mənim, bu faktları biz izah eləyəcək və bir-bir sadalacaq vaxtımız çatdığı qədər. Amma bir vəkil kimi bu ümumiyyətlə həm də izləyicilərim üçün daha maraqlı olar ki, maariflənmə baxımından bu sistem necə olmalıdır? Mən sizdən əgər şikayət edirəmsə hər hansı bir organa, hüquqi baxımından necə araşdırılmalıdır vətəndaşın şikayəti? Yenə deyirəm, vətəndaşın şikayətinə müraciət olunan struktur özü cavab verməlidir. Mən əgər Azərbaycan Respublikası Prezidentinə müraciət edirəmsə də, ən azından prezident aparatının bu sahəyə məsul olan şöbəsinin müdürü tərəfindən mənə cavab verilməlidir. Sizə konkret bir şey deyim, özü də həm də çox iqtisadiyyatla sıx bağlıdır. Yəni, bu kriziz düşəndən sonra ölkədə bəzi istehsalat sahələri var idi. Yəni, mis, alüminiumla bağlı bir neçə zavodlar var. Harada 100-150 nəfər fəhlələr işləyirdi. Bunlar necə lazım vergini verirdilər. O qırıntıları, tullantılar, yəni konkret mənim məşğul olduğum sahədə alüminium qırıntılarını. Bunları toplayırdı ayrı-ayrı şəxslər, gətirib verirdilər bir zavoda, elit yatırım adlı bir şirkətə. Həmin şirkət, yəni özünün avadanlığı, cihazı, o alüminium qırıntılarını əridirdi, onu saflaşdırırdı, onu silisium və digər qarışıqlar əlavə edirdi. Və həmin artıq material şəklində olan bir dəfə istehsalatdan keçmiş məmulatı göndərirdi Yaponiyaya, İtaliyaya və digər Avropa ölkələrinə. Bu ki, kriziz başlamadı. Artıq bəzi məmurlar yem yeri eləmək üçün həmin o qırıntıları başladılar toplamağa, bir balaca yer götürdülər, qaz çəkdilər, bir dənə qab qoydular, altından qazı verdilər, bunu əritdilər kütlə şəklində. Yəni, sadəcə olaraq həmin qırıntının formasını dəyişdilər. Yenə qoydular onu bu şəkilə və o, məftil şəklində idi, onu bir kütlə şəklində saldılar. Və xam mal kimi satırlar Türkiyəyə. Bu məmurlar kimlərdir? Ad çəkə bilərsiniz mi? Məmurlar. Yəni bu bu işlə məşğul olan məmurlar. Ölkədə ya 1-dir, 5-dir, tək bu sahə deyilir ki, bütün sahələrdədir. Və başladılar bunu birbaşa kömürlükdən çıxartmağa. İndi o istehsalat sahələri bağlanır. Hansı ki 100-150 nəfər fəhləsi var idi. Burada bir əl istehsalat işləyirdi. Dövlətin vergisini verirdi, fəhlələrin maaşlarını verirdi, dövlət sosial fonduna ödəmə eləyirdi. İndi bunlar bu dəqiqə bağlanma təhlükəsi qarşısındadır. Mən bir il bundan qabaq başladım məktub yazmağa, İqtisadi İnkişaf Naziri ilə. Orada adamlarla görüşdük, danışdıq, heç bir tədbir görülmədim. Ondan sonra ki, bu yaxınlarda ki, prezidentə köməkçi təyin olunmadı, Natiq Əmirov. Mən yazdım, İqtisadiyyat məsələləri üzrə, Natiq Əmirova yazdım. Və ətraflı da göstərdim ki, bu ölkəyə valyuta gətirən böyük şirkətlər, 100-150 nəfər işçisi olanlar bağlanma təhlükəsindədir. Orada indi ad-bad deməyəcəm, ən azı 3 nəfərlə əlaqə saxladım. Natiq Əmirovun köməkçisidir, nəlim orada şöbənin hassa şöbə var, məsul işçisidir. Əvvəlcə mənə izah elədilər ki, biz göndərmişik İqtisadi İnkişaf Nazirliyinə rəy almaq üçün. Mən bura gəlməmişdən qabaq həmin şirkətə zəng elədim. Onlar dedi ki, biz cavab almışıq ki, sizin prezident aparatına ünvanlanmış məktubunuza cavab veririk. Və cavab verən də İqtisadi İnkişaf Naziri idi. Mən Natiq Əmirova şikayət edirəm ki, İqtisadi İnkişaf Nazirliyi bir ildir mənim bu problemimi həll etmir və ölkə iqtisadiyyatına ziyanlı olan bir prosesin qarşısını almır. Natiq Əmirovun işçiləri görünür, Natiq Əmirov görünür, yazır hassa işçisinin üzünə, o göndərir İqtisadi İnkişaf Nazirliyinə, İqtisadi İnkişaf Nazirliyinə bir nəfər işçisinə tapşırır, o da cavab alır. Cavab nədən ibarətidir? Cavab da ki, sizin artıq bu məsələyə biz bir daha cavab vermişik və bitdi, hamd eləyir. Baş prokurora mən məktub yazıram, deyək, hansısa rayon prokuroruna şikayət edirəm. Baş prokurorluqdan məktubu göndərirlər, deyək, polislə bağlıdırsa da o idarəyə, idarə göndərir həmin prokurorun üstünə, prokuror göndərir polisə, rəisin üstünə, rəis göndərir sahə müvəkkilinin üstünə. Və bu cür bir dairə yaranıbdır. Ona görə deyirəm ki, yuxarıdakılarla aşağıdakıların arasında olan o əlaqə tamam sınıfdır. Ona görə ki, deyək, prezident aparatında oturan məsul şəxslər həmin ərizələri heç olmasa oxusalar,
yerdə nələr baş verir, onlardan agah olarlar. Bu dəqiqlər ondan da xəbəri yoxdur. Asa mənim bu gün elə mətbuatda mənim qarşıma çıxdı ki, bəzi nazirlik və komitələrin bağlanması və ümumiyyətlə ləğv olunması haqqında bir fikir səslənilmişdi. Siz necə düşünürsünüz ki, bu gün həqiqətən bir ölkədə bəzi nazirliklərin və komitələrin ləğv olunmasına ehtiyac var? Yəni elə nazirliklər var ki, onların işlərini başqa nazirliklər görə bilər və yaxud da heç ümumiyyətlə onların nə işlə məşğul olduqları bilinmir. Məsələn, energetika naziri kimi, energetika naziri nə işlə məşğuldur? Bir indi görəndim də Cavid bəy. Mənim 2013-cü Azərbaycan Respublikası prezidentinə video müraciətim var. Bu gün artıq 130 min adam ola baxıbdı. Mən o məsələni orada qaldırmışam. Bütün Azərbaycanda, məsələn, Amerika kimi böyük bir dövlətdə 11-12 nazirlik var. Amerika kimi, yəni dünya lideri olan bir dövlətdir. Bizdə bu 40-50 milyonluq təqribən. Bəli. Bizdə 40-50-dir. Bizdə var nəqliyyat nazirliyi. Var. Bizdə var dəmir yolu. Bizdə var Azal avia. Bizdə var Azərbaycan yol Azər yol servis. Və bunlar təxminən 5 ola bilər. Bunlar hamısı bir nəqliyyat nazirliyinin funksiyasını yerinə yetirən təşkilatdır. Bu hamısı əlavə vəzifələr. Bax, bu 5 nazir olur. 5 nazirin nazir müavinləri, nazir müavinlərinin, bunların köməkçiləri, katibələri. Maddi texniki təchizat burada nəzərdə tutulur. Son nəticədə isə bunların hamısı, birinci bunlar hamısı rüşvət mənbələridir. Bunlar ixtisar olunmalıdır. Birinci rüşvət yığılan yerlər azalacaqdır. Bir var, indi mən dedim təxminən 40-50 nazir rüşvət alır, bir var 10-11-i alacaqdır. İkinci də, birinin gördüyü iş, digərinin gördüyü işin ziddinə gedir. Onun üçün, bunlar əlbəttə ki, yəni sayıc azalmalı və ixtisar olmalıdır. Amma sizə bir şey deyim də, yəqin bütün bunlar hamısı ölkədə olan iqtisadi vəziyyətlə bağlıdır. Bəli, bu gün Azərbaycanda iqtisadi durum çox ağırdır. Və bundan da çıxış yolu lazımdır. Çıxış yolu nədə görünür? Məsələn, bir də ki, bizdə məsələn o qədər imkan yoxdur ki, bu dəqiqə vəziyyət elədir ki, bu indi bu gün biz oxuyuruq ki, 25-ci ilə qədər bir yol xəritəsi çizilir. Vallah mən sizə əmin edirəm ki, biz bu gedişinə 25-ci ilə qədər gedib çata bilmərik. Yəni bugünkü bu vəziyyət təcili dəyişmə tələb edir. Təcili dəyişmək üçün nə lazımdır? Yəni, ölkəyə birinci valyuta gətirə biləcək sahələri hansı ki, tez gətirə bilər. Yerəcəm ki, həmən yol xəritəsini reallaşdırmaq üçün kifayət qədər vəsait lazımdır. Yəni, o vəsait haradan tapılacaq? Hələ mən vəsaiti hamısını qoyuram və vaxt etibarilə deyirəm ki, vaxt yoxdur. Ən tez gəlir gətirən nədir? Bir turizmdir, bir də ki, kənd təsərrüfatıdır. Turizmin inkişaf etməsi üçün nə lazımdır? Yəni, o nəqliyyat xəttlərinin insanlar üçün daha məqbul olmasıdır. Gürcüstandan dünyanın istənilən yerinə nəqliyyat xərci Azərbaycandan 2, bəzi yerlərdə 3 dəfə ucuzdur. Yəni dəfələrlə mən bu barədə yazmışam, demişəm. Gürcüstan illər... artıq bu gündən etibarən Avropa Birliyi ölkələrinə vizasız gedib gələcək. Ona gələcəm mən. Gürcüstanda low cost deyirlər. Birinci, məsələn, o ki, Gürcüstan dedik, keçim ona ki, Gürcüstan cəmi 10 ildə Azərbaycanın 25 ilə keçə bilmədiyi yolu keçdi. Yəni, Gürcüstan 10 ilə bugündən etibarən 90 günlük Avropaya vizasız gediş-gəlişi əldə etdi. Gürcüstan bugünlərim turizmdə Azərbaycandan qat-qat üstündür. Gürcüstan iqtisadi vəziyyəti insanların bizim iqtisadi vəziyyətdən pis deyil. Ən dəhşətlisi nədədir? Gürcüstanın heç bir maddi neməti yoxdur. Boş yerdən bircə turizm hesabına elədi. Turizm hesabına necə elədi? Saakaşvili gələn kimi birinci gündən low costlərə deyilən var, yəni ucuz xəttləri. Dünyanın bütün yerini ucuz xəttlər açdı. Amma Azərbaycanda bir Cahangir Əsgərov 10 ildir bütün Azərbaycan, həm deputatlar, həm məmurlar, həm ictimaiyyət bu Cahangir Əsgərovdan yazır, deyir, konkret cinayət faktlarını ortaya qoyur, ancaq low-costlərin açılması qeyri-mümkün olur. Gəh bunu açdı Qəbələdən, gəh başqa yerlərdən, açdı, bağladı, Pegasus var idi, Wizz Air var idi, yəni çoxlu elə xəttlər var idi.
bunların heç birinin işləməsinə imkan vermədi. Və mən sizə tam əminliklə deyirəm, Azərbaycanla işləyən xarici şirkətlər yoxdur. Onların da Azərbaycanla işləməsinin sadəcə bir şey var. Səbəbi var. Səbəbi. Azalın dediyi qiymətləri qoyurlar onlar. Yəni, öz istədiyi yox. Azal deyir ki, məsələn, bu bilet olmalıdır 100 dollar, o da 100 dollar, məsələn, bu istəyir 80 dollara. Deyirsən, 100 dollar ilə 20-si mənimdir. Yəni, Azərbaycanda bir rəqabət sistemi mümkün deyil bu dəqiqə. Bunun da hamısı da, ikinci kənd təsərrüfatı sahəsidir, o da Azərbaycanda. Yəni, inkişafı demək olar ki, yox dərəcəsindədir. Təşəkkür edirəm, Aslan bəy. Bizim vaxtımız sona çatır. Sevimli izləyicilər, burada vaxtımız sona çatdı. Biz Visa Hüquq firmasının rəhbəri vəkil Aslan İsmailovla bəzi məsələləri müzakirə etdik. Siz isə çalışan olduğu kimi izləyin, çünki olduğu kimi də hər şey olduğu kimi olur.